Hoş geldi, sefa getirdi. Fevralın 21-i tarix, həftənin 4-cü günü idmanda baş verənlər idman daşvarı ilə evlərinizin qonağıyı və Azərbaycanda yayımlanan yeganə idman proqramıdır ki, həftənin 5 günü evlərinizin qonağıdır. 50 aydır ki, əziz dostlar. Dinən Amal Abuşovla birlikdə Azərbaycan futbolunu problemlərini müzakirə etdik və bizdən qonaq istəyən Azərbaycan futboluna müzakirələr edin deyə istəkləri olan şəxslər üçün bugün ikinci gündür ki, Kamal Quliyevlə birlikdə müzakirələr aparacağıq. Kamal çata-çatadı, yaxınlaşa radiomuza sarı. Və əziz dostlar, bugün də Azərbaycan futbolundan bağlı, bu dəfə Kamal Quliyevin pəncərəsi ilə gedişatları müzakirə edəcəyik. Və bugün eyni zamanda iki maçın hesabını soruşacaq. Bu arada dünən 0-0-ı heç kim tapmamışdı. Üzr istəyirəm, 2-0-2-ni heç kim tapmamışdı. Atletico Madrid'in qələbəsini və yenə də Desonun kuponu bizdə qaldı, amma bugün sizdən iki maç hesab soruşuram. Zenit Fenerbahçe və Benfica Galatasaray oyunlarında hesab nə olar? Hesabı doğru tapan şəxs bizdən Desoya ləziz bir kupon qazanacaqdır, damağına dad gələcək. Düşünürəm ki, bu kuponu qazanmaq üçün sadəcə zəng edirsiniz 596-7104-də. Hesab deyirsiniz, yalnız bir oyun hesab söyləyəcəksiniz. Zenit Fenerbahçe və Galatasaray Benfica səfərində də maçlar nə olar? Saat 22-də tam dəqiq deyim, 21:55-də Zenit Fenerbahçe və gecə saat 00:00-da Portuqaliyada Benfica Galatasaray oyunu olacaq və hər iki maçı CBC Sport sağ olsun təqdim edəcək, baxa biləcəyik. İlk maç Fenerbahçe Zenit 1-0 və Galatasaray Benfica 1-2 olub. Fenerbahçe Galatasaraydan daha yaxşı göstərici eləyib. Çətin Rusiya səfəri və cavab qarşılaşmasıdır. Həftənin bazar ertəsi isə derbi olacaq. Beşiktaşla mücadilə gözləyir Fenerbahçe'nin. Bazar günüsü Galatasaray Akhisar'la çempionatın 23-cü turu gözləyir. Biz başladıq, saatin tamamına kimi bərabərik. Sadəcə 596-7104-də aktivdə zəng eləyə bilərsiniz. Deyin görək Beşiktaş, daha doğrusu Fenerbahçe Zenit və Benfica Galatasaray olardı hesab nə olar? Hesabı doğru tapan Desoya kupon qazanacaq. İdmanda Radio 104 FM YouTube kanalımız var ki, bütün proqramlarımızı oradan izləyə bilərsiniz. Dünən Amal Abuşovla olan söhbətlərimizi qaçırmışsınızsa, sadəcə İdmanda Radio 104 FM YouTube kanalına daxil olub proqramı izləyə bilərsiniz. Və bugün də Kamal Quliyevin olacaq söhbətləri İdmanda Radio 104 FM YouTube vasitəsilə bugün qaçıranlar daxil olub izləyə bilərlər. Bir ricam da olacaq ki, kanala abunə olmağınız xahiş olunur. Hoş gəlmisən. Canın başı. Və əziz dostlar, Kamal Quliyev studiyadadır və mən böyük məmnuniyyətlə. Mən deyərdim idmandanın sadiq dostu, eyni zamanda ənənəvi, dəyişilməz yorumcusu, ekspertdir. Əziz qardaşım, dostum Kamal, hoş gəlmisən. Sağ ol, hoş günün olsun anar. Həqiqətən də mən darıxmışdım bu studiyadan ötürü, səndən ötürü, buradakı olan atmosferdən, ab-havadan ötürü. Mən də salamlayıram bizi izləyən, bizə qulaq asan tamaşaçıları və inşallah bu günləri onları belə deyək, bu futbolda yeni nəsə maraqlandırırsa, bizim futbolumuzda və yaxud digər Avropa futbolunda, qonşu ölkələrimizdə, ümumiyyətlə futbolun belə deyək də bütövlükdə götürəndə istər həm yaxşı, həm də pis tərəflərdir. Nə sualları varsa ürəklərində, könüllərindən nə keçirsə, onları da cavablamağa hazırıq. Quliyev zəng var və biz eyni zamanda Zenit Fenerbahçe, Benfica Galatasaray onların hesabını soruşacağıq. Hesabı doğru tapanı Desoya kupon verəcəyik. Xəttə dinləyici bizi gözləyir. Alo, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Bəyi kimlə danışırıq? Orxan. Necəsiniz? Sağ olun, deyirəm. İlk dəfədir mi Orxanla danışıram əcəba? Bəli. İlk dəfədir mi dinləyir Orxan proqramı? Bəli, dinləyirəm ara sırada və tam. Nə xoş təsadüf, xoş gəldiniz. Orxan, Qalasaray, Fenerbahçe, Azərkeşdən hansını Azərkeşi yiyirsən? Mən Qalasaray Azərkeşiyəm. Aha. Orxan, amma bu qədər yəni oyundan. Qardaş, nə oldu? Niyə özünüzdə bir-iki məğlub oldunuz?
Yok, böyle mevcut olmamız için fikirleşmiyor. Burası yani biraz... Yok yani şey bir netice var ki Galatasaray yüzünde Benfica'ya 1-2 mağlup oldu ve sebebi ne olabilir size? Niye ucuzdu? Yani biraz sefer oyunu oldu da onun için. Şey, yaxşı. Bir şey soruşum sizden. Hesap ne olur? Fenerbahçe Zenit seferinde Galatasaray Benfica seferinde bir oyunu yanlış hesaplayacaksınız. Bir oyun diyebilirim abi. Aha. Dilediğimiz Zenit yani 2-0. 2-0 Fener'i mağlup eder. Evet. Kam, demek Fener'i mi gelemesi? Şey, Zenit'in. Kemal Bulu'yu burada da Azerbaycan futboluna bağlansa bir sualınız, fikriniz var mı? Ve ele sualdan sual yaranır. Yurçeviç galiba aklınız ne keser Nikola Yurçeviç'ten bildiğinize? Yakın inşallah hayırlı olar. İnşallah. Diyorlar, ilerleyiyorlar Allah'ın izniyle. İnanan daşa dönsün. Teşekkürler. Kemal. Yani. Ben çok mu abarttım? Ben çok mu birlikte... ağır dedim veyahut da kimlerse bu sözüme göre beni topa tutabilirler mi ki anlar biraz birlikte düşman şekilde yanaştı meseleye ama bana ahı Nikola Yurçeviç'ler lazım değil kardeşim. Elbette yani hiç kimse ne irad tutabilir ne de belediyeler diyebilir ki siz bu derecede bunu mevzunu bunu abartırsınız. Sadece olarak belediyede reallık deyilen bir şey var. Onu deyirsiniz. Axı biz bugünə qədər gördük bu Yurçeviçlərin gəlişini. O palçığa girmişik. Yəni bugünə qədər bura legioner məşqçilər də gəldi. Adlı sanlı məşqçilər də gəldi. Tabii. Hətta rəhmətli deyək də əfsanə Torresi var idi. Carlos Alberto Torresindən tutmuş boksuna kimi, bunların Prasnitskisinə kimi hamısı gəldi. Amma sonda nə oldu? Sonda yəni yenə də belə deyək, istər klublarımızda da məsələn legioner məşqçilərimiz çox işlədilər. Amma sonda nəticəni verən yerli məşqçilərimiz oldu. Rəhmətli Böyük Hacı, yəni daha sonra Qurban Qurbanov, Arif Əsədov, Arif Əsədov, daha sonra da yenə bunları sadalamaq olar. Doğru. Amma nəticə özümüzkilərindir. Yəni bu həmişə deyilir, hər zaman biz bunu abardırıq, hər zaman bunu danışırıq. Normaldır. Məncə bu tip məşqçiləri biz uşaq futboluna, akademiyalara yerləşdirməliyik. Bizə belə deyək də milli yığma komandaya baş məşqçi postuna legioner məşqçi gətirməkdənsə, ora mənim şəxsi fikrimdir. Ona xərclədiyimiz o sərmayəni biz belə deyək də hansısa bir uşaq futbol akademiyasında güclü məşqçilər var ki, ayaq sınışqolası həmişə dillər əzbəri olub Hollandiyada məsəl üçün, belə İspaniyadan götürək məsəl üçün Barcelona, Real Madrid, Atletico, yəni bir çoxları İngiltərədən götürək. Yəni bizim futbolumuz hansı ölkənin futboluna daha uyğundursa, daha yaxındırsa, o ölkədən mütəxəssisləri gətirək, biz onları müqaviləmiş şərti ilə və yaxud nə bilim, hansısa formada gətirək, klublarda, klublarımızın rəhbərliyi ilə danışsınlar və yaxud klublarımız bu işi klublar özləri görsünlər, doğru, gətirsinlər, yerləşdirsinlər akademiya və bu akademiyada başlasınlar onlar futbolçu yetişdirməyə. Doğru. Yəni, mənim fikrim belədir, amma hər bir insanın fikrinə hörmətlə yanaşırıq. Axı, biz gördük, axı, gördük bunların nəticəsiz qaldı, nəticə vermədi. Yəni, bunu mu? Mənə elə gəlir ki, hansısa bir legioner məşqçinin əvəzinə bir yerli məşqçi, cavan mütəxəssis bu posta təyin olunarsa, biz onu qazana bilərik. Ucuzuruq da, onsuz da, onunla da ucuzacaq, bununla da ucuzuruqsa. Amma burada bir şey var, da, bir şey var ki, yəni bizim mentalitet dediyimiz bir şey var da, bunu özümüz ki, daha yaxşı bilir və belə deyək, yaxınlaşma var. Mən həmişə futbolçuya yaxınlaşma var. Mən həmişə Türkiyəni misal göstərirəm. Lüşeskonu göndərmiş, Şenolu gətirmək istəyir. Biz amma tərsinə edirik. Amma bilirsiniz, futbolçuya yaxınlaşma var. Doğru. Futbolçu ilə danışma tərzi var. O sözü, hansısa bir sözü, cümləni ona demə tərzi var. Doğru. Çünki bizim mentalitetimiz tamam fərqlidir. Biz Avropa ölkələrindən tamam bir fərqliyik. Bizə ola bilər ki, futbolçu da onun üstünə qışqırmaq məsələsin olmaz. Ona hansısa sakit bir şəkildə izah eləməlisən. Amma eləsi də var ki,
Yani ona kışkırmasa mümkün değil. Hiç yani böyle şeyleri nezara alarak, valla yine de diyorum, çok teessüf ediyorum ki biz yani o Qurban müəllimin bu postdan uzaqlaşmağı, getməyi belə deyim de çok təəssüf edirəm. Çünkü məncə Qurban müəllim böyük bir proqram hazırlamışdı. Ümumiyyətlə bütün yaş qruplarına aiddi. Yaş qruplarında da olan, digər yaş qruplarında olan milli yığma komandalarımız için de onların belə deyək de bir klubu, komandanı yaratmaq için bir il yox, 6 ay yox, illər sərf olunur. Bəlkə də 10 il, bəlkə də 20 il hansısa o səviyyəyə gətirib çıxartmaq üçün. Yenə də deyirəm, biz nə çarıyı, nə çarıyı, biz yenə də deyəcəyik ki, xeyirli olsun. Allah xeyirlisindən eləsin. Tək ki, bu təbii ki, heç olmasa, daha bir addım da belə qabağa aparası olsun. Amma məncə bu günləri, gəlin baxaq millidən, vallahi deyirəm, Rəşad Sadıqov və yaxud Cavid olsun, Hüseynov və yaxud digər yerli qarası olsun, digərlər olsun. Sizin xəbəriniz var ki, bu futbolçular karyeralarını bitirəndən sonra, bir neçə ildən sonra yani bizdə futbolçu çatışmamazlığı olacaq. Bunu mən açıq şəkildə izah edirəm. Bu məndən inciməsin o futbolçu qardaşlarımız. Doğru. Yəni milli səviyyəsində olan futbolçudan biz kasatlıq, çorluq çəkəcəyik. Çünki yetişmir. Yetişir hansısa bir mərtəbiyə qədər, yetişir hansısa bir belə deyək də, təbəqiyə qədər. Yəni ondan yuxarı artıq o peşəkar yanaşma, peşəkarlıq, milli yığma komandasının səviyyəsində olan futbolçuya biz bilirsiniz nətər çorluq çəkəcəyik. Özə böyük bir çorluq çəkəcəyik. Yəni bunu fikirləşmək lazımdır, gələcəyə fikirləşmək lazımdır. Artıq biz bu illəri, biz nətər bu ilki çıqılı necə fikirləşə bilərik ki, çıqılın başlamağına ay yarım qalmış biz baş məhci təyin edirik. O da hələ utanmadan deyir ki, hədəfimiz 2020-dir. Hələ ondan da əlavə, yəni və onun qarşısına biz heç bir tələb qoymuruq. Yəni bu... Bilirsən nədir Kemal, mən dünən Amanla bu barədə söhbət eləyəndə canlı efirdə bu məsələyə də toxundum. 600 min bizim pulla ona verəcəyi. Amma kimə verəcəyi? Qardaşım, bu şəxsin bir CV-sinə baxaq, görək ki, bu şəxs bircə Dinamo Zagreb'də 2 ay baş məhçi olub. Buna kimi lokomotivinə, Beşiktaş, hamısında köməkçi məhçi olub. Yaxşı futbolçu olmaq olar. Bax, mən sizə bir misal çəkim. Rəhmətli deyirlər, Carlos Alberto Torres əfsanə idi, canlı əfsanə idi. Yəni, o hansı ölkəyə biz gedirdiysə, onun işi, gücü ancaq müsahibə vermək idi. O insan ancaq müsahibə verirdi. Özünə bir fiziki məşqçi gətirmişdi. Məşq prosesinin adını, belə deyirlər, o aparırdı. Amma mən sizə deyim, ondan böyük bir peşəkarlıq öyrənmək lazım. Böyük bir yanaşma, işinə yanaşma, peşəkarlıq. Amma qaldı ki, o belə deyək, komandanın hazırlanmasında ümumi planda istər taktiki, istər fiziki, istər psixoloji. Yəni, bu şeylərdən çox qıraqı idi. Bu insan canlı əfsanə idi. Yaxşı futbolçu, yaxşı məhsul olmaq demək deyil. Doğru. Amma yenə də deyirəm, əlbəttə ki, o kariyera var ki, baxırıq məsəl üçün. Plan kəs, belə deyək də, ən azından elə biz götürək qoy böyükləri. Bilirsiniz, bax, bizim məşqçilərimizin də adlı sanlı bizim öz məşqçilərimizdən gedir söhbət. Heç biri gedib çətin şəraitdə işləməyib. Bunu illər göstərib. Hamısı rahat, pullu komanda, şəraiti olan komanda daxili çempionatımızdan gedir, hələ söhbət. Daxili. Amma bir məşqçini götürəndə bir baxaq bir sibisinə görə ki, mən o Barcelona'nı Çempionlar Ligasının kazandırıp İspanya Kubokunu yok. Görək o hansısa bir belə deyək də sıradan bir komandanı gətirib o 4 dəbirə deyək, 2 dəbirə deyək ora çatdıra bilibmi? Yəni onun işi bax orada görsənə bilər. O biri vardı, biri yox. Məsəl üçün o belə deyək də komandadan ümumi şeydən gəlir. Onun 3 belə deyək də 3 mərkəz müdafiəçisinin, belə deyək, məsəl üçün, 4 mərkəz müdafiəçisinin ikisi var, ikisi yox. Yəni, ikisi əla səviyyədədir. Daha o ikisi, yəni, belə də,
say meydansa da say bərabərliyini düzəltməkdən ötürü. Yəni bu şəraitdə, bu ab-havada o çatışmayan mövqeylərdə futbolçu şərait baxımından belə deyək də, yəni o yerlərdə işləyib nəticə qazanıbsa, mən 250 əlbəttə 250 razıyam ki, bu gəlsin bizim milli yığma komandamızda baş məşqçi işləsiniz. Fikirləşmə. Mən dünən biraz bunu kobudca dedim. Biz nədənsə tullantı, adxud mütəxəssislərə üstünlük verir. Yurçeviç, Yurçeviç olsaydı, öz ölkəsində işlədiyi yerlərdə nələrsə yiyərdi. Ən azından Avropanın bir öndə gedən ölkəsinin birinin baş məhsisi ola bilərdi yığmasının və yaxud klubunun da. Yəni, bu onsuz da biz deyirik, bunu deyirik, özümüz eşidirik. Onsuz da 600 min avro onun üçün böyük bir, belə deyək, cekbotdur. 600 min avro bizim pulundan 1 milyon 200 min manat edir. Cekbotdur. 600 min bu şəxs üçün cekbotdur, qardaşım. Bura gələn, yəni bilirsiniz, mən o futbolçular var ki, səviyyə baxımından, belə deyək də, 500 min civarında və 500 mindən yuxarı olan, qiyməti olan, kontraktı olan futbolçuları qınamıram. Doğru. Bilirsiniz niyə, dedə? Bax, bir günləri bizim Avropaya səs salacaq, Avropada səs salmış qrubumuz Qarabağ. Doğru. Bugün Qurban Qurbanov istəyir ki, belə deyək, Lyon demirəm, Lyon səviyyəsində də demirəm, Lyon səviyyəsində də. Sentetiyesindən olsun. Bax, Sentetiyendən. Bir futbolçu bəyənib, xoşuna gəlib və o futbolçunu almaq istəyir. Bəli. Və o futbolçuya elçi göndərirlər, yəni menedzeri ilə gelirlər, kontakta danışırlar. Futbolçu deyir ki, bir dəqiqə qardaş, yəni o futbolçu deyir, bir gözlüyün, görün, mən də bir maraqlanım, baxım, görün ki, mənim getdiyim yer haradır, oynadığım çempionatın səviyyəsi haradır. Bilirsiniz, futbolçu, o qırağda oturan azarkeş var, 30 min, 20 min, 40 min azarkeşin önündə oynamaq tamam başqa bir ab-havada oynamaq, tamam bir başqa bir, belə deyək, futbolçuya təhsil edin. Bir də var ki, boş tribuna 5-6 azarkeş orada sımış. Çitliyə oyuna baxır. Və o yazır, bugün Allah'a şükür, texnika, texnologiya hansı dərəcədə inkişaf edir. Ölkəmiz maşallah günü gündən gözəlləşir. Ölkəmiz günü gündən çiçəklənir. Ölkəmizdə hər bir şey gözəl. Amma o yazır, girir ki, bugünləri Qarabağ oynayır, belə deyək də, Sabahilə. Baxır ki, tamaşası sayına. Baxır ki, min nəfər heç yoxdur. Min nədir? 500 yoxdur heç. Heç 500 nədir? 17-21 nəfər tamaşaçı oyunu izləyir. Qardaş, onun da yaşı qomudur. Məsəl üçün deyirəm. Onun da yaşı qomudardır. Mən məsəl üçün deyirəm. Ən azından Qarabağın panat ordusu elə 150-200 nəfər ola bilər. Yəni, mən məsəl üçün deyirəm. Məsəl Qarabağ oynamır, Sabahı ilə Sumqayda oynayır. Niyə uzağa gedirik? Qarabağ nefçi oyununda 2 əcdaha komandamız var. Orada 6 min adam var idi stasyonda. Yəni, o açır, baxır, görür, derib, belə deyək də, onu derib kimi adlandırır. 6 min nəfər var. Baxır, görür ki, 50-100 nəfər oturub meydan azarkeş var stadionda və onlar sakitcə oyun izləyir. Yəni bu futbolçu necə cuşa gələ bilər? Bu futbolçu necə, belə deyək də, o məğlubiyyətdən o azarkeşin təsiri ilə, azarkeşin dəstəyi ilə o çıxa bilər? Yəni onlar sadəcə olaraq baxır ki, tribunalar boş, bu futbolu kim üçün oynayırlar? Futbolu azarkeş üçün oynayırlar. Kamal, zəng var, qəbul edəcəm, amma o azərkeşlərdən də artıq mən bir aparcı olaraq utanıram. Bugün mikrofon vasitəsində deyə bilmirəm ki, bir ay qalmış, iki ay qalmış deyə bilməyəcəm ki, Azərbaycanın, Slovakiya ilə, Macarlarla oyunu var, gəlin stadiona. Mənim yığmamın başında Yurçeviç varsa, niyə görə hansısa bir Azərbaycan vətəndaşı gəlib Yurçeviçin millisi olan komandan 5-0 məğlubiyyətlə mi gələcəyə baxacaq? O prizmadan anar, yanaşman, sən bəlkə də... Azərkeş hörməsizliyi deyirlər. Gör, nə deyirəm, sən ola bilər ki, əsəbləşirsən, sən ola bilər əsəbi formadasan, yəni bu içindən bu sözləri deyirsən, yəni bizim millimizin başında Yurçeviç yox, Kovacevic, nə bilim, Miyatoviç belə olsa belə, bizim borcumuzdur ki, gələk o stadiona. Razıyam sənlə, amma orada geçer... olan bizim komandamızdır. Razıyam, amma geçerli var orada. Biz Yurçeviç'i, Kovacevic'i dəstəkləməyə yox, sadəcə orada oynayan 11 dənə Azərbaycanlı balasını
və milli yığma komandamızı dəstəkləməyə gəlirik. Bu bizim borcumuzdur. Amma mən razıyam səndən, amma sənin əlindən tutum Azərbaycanın rayonlarını, şəhərlərini bir-bir gəzək, 100 nəfərdən soruşaq. 95-i deyəcək ki, Yurçeviç bizə lazım deyil idi. Mən razıyam, mən demirəm, mən özüm də öz fikrimdə, bunu fikrimdə olaraq qalıram ki, əlbəttə Yurçeviç bizə lazım deyil. Bizə Mirbağır İsayev lazım idi. Məsəl üçün deyirəm, gənc mütəxəssislərdən. Bizə, nə bilim, gənc Arif Əsadov lazım idi. Məsəl üçün deyirəm, bizə, yəni, belə deyək də, bizim öz mütəxəssislərimizdən lazım idi yenə də. Çünki ən azından, belə deyək də, ən azından reallıqla baxası olsaq ki, ay yarıma hansı məhzi nə edə bilər? İyi Xorvatiyadan oynayacaq. Və biz, hələ indi deyəsən, səhv eləmirəmsə, Latviya ilə, Litviya ilə yoldaşlıq yoxlama oyunu keçirəcək. Yurçeviç heç yoxdur burada gedib çamadanlarını gətirməyə. Məncə, üç oyuna baxdı, getdi. Bilirsiniz, bax, bu söhbət keçmişdə də var, Fox-un vaxtında da o izləmirdi, Azərbaycan çempionatını izləmirdi. Elə Fox-u da Prasneskisi də üzümüzə qarşı dedi ki, sizdə futbol yox. Fox bizə dedi ki, sizdə futbol yoxdur. Prasneski də dedi ki, bundan artığını mən edə bilmərəm. Yəni, bu aydın deyil. Amma Yurçeviç deyir ki, mən 2020-yə çıxardacaq İqmanı. Ya, Yurçeviç... Necə futbol oynayacaq? Belə deyək də, o xəyallarla yaşayır, deyəsən. Yoxsa bizi elə sayır ki, bizim futboldan başımız çıxmır və yaxud burada ümumiyyətlə futbol olmayıb. Yurçeviç bizim futbolumuzla maraqlansa, keçmişimizlə, futbolumuzun keçmişi ilə, bizim o fenomenlərimizlə, Allah ölənlərinə rəhmət eləsin, ölənlərə rəhmət eləsin. Əfsanələrimiz var idi ki, onların belə haqqında, onların belə deyə oyunlarını oturub izləsə, baxsa ki, yəni bizdə futbol olub, olacaq. Amma düzgün yönətim, düzgün idarəçilik, düzgün yol. Doğru. Zəng var, qəbul edici, daha sonra məni həqiqətən özümdən çıxardan daha bir məsələ var ki, yəni bunu biz görürük, bunu anarlar, əllər və əllər görür. Amma federasiya olaraq görmürlərmi ki, buna bir əncam çəksinlər? Alo! Peki. Hoş geldiniz. Axşamınız xeyir. Arif bəy, necəsiz? Çox sağ olun. Kamal mənim də salamlayıram. Təşəkkürlər. Ümumiyyətlə, bu Qurban Qurbanov gəlmişdi, düz deyirsiniz. Qurban Qurbanov olmadı, başqalar olaydı. Arif Əsədov olaydı, başqalar olaydı. Bir də ki, bizim bu çox təsir ki, bu 2005-2015-ci illərdə bu dövlət proqramı vardı, milyardlar xərcləndi. Oraya mən qədərən milyonlar ayrılmışdı. Doğru. Onun heç olmasa bu affı, bu rayonlara bir gedirdi, baxıydı, gətirirdi. Nətər o müsabıqələrdə, festivallarda gedib muğam müsabıqələrində qazma sertifikatı mirlər. Qardaş, onda əziyyət çəkirlər, bunlara üzərinə əziyyətə vermirlər. Bu, mən bugün bir xəbər oxudum, Kamal. Deyir ki, Avroliqa finalına görə Azərbaycana məşhur ulduzlar gələcək, dekolar, nə bilim nələrdir. Qardaş, onları mən nəyə neyirəm, onları sən yetişdir mənim ölkəmdə. Crispo-nu getirsin, Crispo kimə lazım? Həmən anam ulduzlara onlar milyon verəcək. Milyon verirlər, o milyonsuz hava gəlir buraya. 100% milyonlar gedir ona, o milyonları sən futboluma yatır. İspanya millisini dəvət elədi, neçə milyon pul verir. O da 6-0 bizim əlum etdi, getdi. Buyurun. O 600 milyon euro aya verəcək. 600 min manat bizim pulla. Hə? Bizim pulla 600 min manat. İlə, aya? İlə, ilə, ilə. Neçəymiş bu müqavilə bağlayıb? Bir üstə gəl birdir səhv eləmirəmsə. Doğru mu Kəmal? Mən səhv eləmirəmsə bir üstə gəl birdir. Haydi, də var, də var. Fənərbaşı Zenit səfərində Benfica Qalatasaray yalnız birini hesablayayım. Fənərbaşı Zenit? Zenit, Fənərbaşı, Benfica Qalatasaray. Zenit, Fənərbaşı, 1-1. Təşəkkürlər. Kəmal Qulyev, bir də məni həqiqətən hiddətləndirə bilirsən mi nədir? 596-704 aktivdir. Siz Azərbaycan futboluna bağlı fikir və düşüncələrinizə gəlib bildirməklə yanaşı. Zenit, Fənər, Qalatasaray, Benfica səfərində körnlara hesab deyil və hesabı doğrultan desteklerden kupa qazanacaq. 596-704. Bilirsən bir də məni özündən çıxardı. Bəzən belə emosiyayla danışıram, dinləyicilər məni anlayışla qəbul etsin. U21-ə Obradoviçdir, nədir, kimdir, nədir, onu gətiriblər. Qardaşım, onu qoyunca yerinə Kəmal Qulyevi qoya bilmərsən mi? Kamal Qulyev sərf eləmirdi olaraq. Qoy Əmarsan Moğlu yerinə Kamal Qulyevi. Kamal Qulyev sərf eləmir, çünki Kamal Qulyev düz adamdır, əridir. Kamal Qulyev, belə deyək, nəinki Kamal Qulyev, Kamal Qulyev kimi məşqçilər. Kamal Qulyev birdən yetişər, sabadını artırar. Kamal Qulyev puxtələşər,
Yani daha belediyeydə bu böyük oyunların içində olar, görər, götürən. Bu elə qazanan öz qıraqçı qazansın da biz niyə qazanırıq? Bilirsən bir nə biabırçılıqdır, adamı dəhşətə gələr. Rəşad Sadıqovu göndərirsən, Obradovu yerinə gətirirsən. Siz inanırsınız ki, Rəşad Sadıqov, bəlkə də mən bu sözümə görə qınayacaqlar məni. Bilmirəm, mən Rəşadı yaxından tanıyan bir insan kimi deyirəm də. Rəşadın bəlkə də bildiyinin %10%-ni bu Obradovic istəyir. Doğru. Və ondan da qoyaq o tərəfə. Obradovic istəyir 1000 dənə, 100 dənə Obradovic olsun. Bir Rəşadın orada olmağı o futbolçulara böyük bir motivasiya. Doğru. Motivasiya. Ən azından, bax, Kamal Quliyev oynayır 21 yaşlı milli yığma komandanın heyətində. Mən özümü göstərməliyəm ki, mən A milli komandaya gedirəm. Yuxarı qalxım, doğru. Və burada Rəşad Sadıqov amil də var. Nə də amil? Yəni, istər Qarabağda futbolçu kimi idi, istər Qurban müəllimlə bir ailəvi dost, yaxın yoldaş, dost. Bunu axı görən Rəşad Sadıqovdur. Və mənim belə deyək də, yüksəlişimi görən Rəşaddır. Və Rəşad mənim bu vəziyyətimi görüb müraciət edəcək ki, bəli, bu futbolçunu biz milli yığma komandaya, A milli yığma komandasına yavaş-yavaş çağırmalıyıq. Məni kimi orada olan futbolçuların hamısı, yəni motivasiya baxımından, oyun baxımından, oyunda belə deyək də, canların qoymaq baxımından bu o bizim Obradovicdən qat-qat üstün, qat-qat. Yəni savad baxımından da mən Rəşadla bir neçə dəfə söhbət eləmişəm. Maşallah olsun Rəşad öz savadını da artırıb, öz nətər deyim, təcrübə kifayət qədərdir. Təcrübəsi də kifayət qədər illərdir. Avroliqanın qrupu, Çempionlar Liqasının qrupu, istər futbolçu kimi, istər qırağdan bir izləyən kimi, yəni oynadığı oyunlar, oynamadığı oyunlar. Yəni mənim fikrimcə, yəni istər milli yığma komanda, istər 21 yaşlı futbolçuların təyinatları, yəni yenə də deyirəm, olunub xeyirli olsun, amma hamının fikrinə hörmətlə yanaşıram. Mənim də fikrim budur ki, bu yanlış, mənə görə yanlışdır. Kamal, həqiqətən söhbətimiz, mövzularımız çoxdur. 596-704 aktivdir. Zenit Fenerbahçe, Galatasaray, Benfica səfərində hesablar nə olar? Hesabı doğru tapan yalnız bir var hesab deyəcək və Desto'dan kupa qazanacaq. Azərbaycan milli futboluna bağlı söhbətlərimizi burada fasilə verir. Çempionatımız, çempionatda Neftçi nələrsə etmək istəyir, amma son olaraq Zirəni məğlub eləyə bilmədi və bir fark oldu arada Qarabağla məsələ. Amma mən dünən burada bir ziddiyyətli fikir də söylədim. Bugün Neftçisi lap çempion olsa da belə sərt qaydalar çox sərtləşdirilib. Çempionlar Liqasının birinci mərhələsinə keçə bilməyəcəksə, o zaman mən nə edirəm ki, Neftçi çempion olsun? Qarabağ daha perspektivli deyilmi? Bilirsiniz nə fərq? Qarabağ daha yəni, təcrübə baxımından Neftçidən artıq çox təcrübə qazanır. 5 ildə Avropadadır, ardarda. Ağır oyunlar baxımından, təcrübə baxımından, rəqib baxımından, artıq irəlidədir. Böyük stadionlar görmüş baxımından. İrəlidədir, artıq Qarabağ irəlidədir. Yəni, bu günləri biz çalışmamalıyıq. Sənin sözündə böyük bir həqiqət var ki, bu gün çalışıb öz daxili çempionatımızda çempion olmağa tələsməyək. Doğru. Özünə çəki düzən ver. Biz, yəni, elə formalaşmalıyıq ki, ona hazır olmalıyıq. Bax, o Avropada çempion olmaq üçün. Yəni, demirəm çempion, yəni sözümü... Heç olmasa bir mərhələ keç. Bu il biz neydik? Mən bu söz məsələ dedim. Düdü var ancaq belə keçə bilmədi, balçana keçə bilmədi. Əlbəttə. Deyirsən ki, biz nətər ola bilər ki, birinci mərhələni biz keçəməyək. Bu artıq bilirsiniz nətər. Ya, ÜPŞ 4-0 məqam olduq, Kamal. Bu bir biabırçılıqdır. Siz inanırsınız ki, o oyun qutarandan sonra mən dedim ki, cavab oyunudur. Bu